Hamınızı salamlayıram. Axırdan başlamaq istəyirəm, ən sondan. Uğurlar arzulayıram gələcək fəaliyyətinizdə, kariyeranızı necə aparasınız, nə iş görəsiniz, partiyədə davam eləyəsiniz, rəssam olasınız. Ümumi həyat yolunuzda uğurlar arzulayıram. Sizdən nə ilə başlamaq istəyirəm? Foto istəmişdik tələbələrdən, yadınızdadırsa, hər kəs bir foto vermişdi. Açıq danışacağım, özüm bir sürpriz eləmək istəyirdim. Ki məndən bir xatirə olaraq qalacaq, bir sürpriz fikrində idim. Amma gələn fotolara məyus oldum. Yəni rəssam olmaq istəyən bir rəssam. Əsas da portret rəssamı, yəni portret çəkən bir rəssam göndərdiyi fotolar, mənim gözlədiyim fotolar nə idi? Və bunun da izahını verəcəm. Nəyə görə bunu bilməz, nəyə görə bu lazımdır? Yəni bunu bilməmiş rəssam olmaq mümkün deyil. Rəssam olmaq üçün də başqasından deyil, özünüzdən başlamalısınız. Məsələn, mənim indi gələcəkdə sifarişlər qəbul etdiyinizdə o sıxıntıları görəsiniz. Məsələn, sifarişlər gəlir, sifarişlərin 90%-ı portret üçün yəni, uğurlu deyil, mümkün deyil çəkmək. Çox uzaqdan, işıq düzgün deyil və rəssamdan gözəl bir tablo tələb olunur, gözəl bir iş tələb olunur. Gözəl bir iş üçün lazımdır ki, bütün üz-üzlərə aydın, işığı, kölgəsi, hər bir şey yer-yerində olan bir iş. Amma gələn yəni, rəsimlər elə deyil. Yəni, Azərbaycanda ən böyük sıxıntı odur ki, bizdə keçmişdə var idi, amma indi fotostudiya mədəniyyəti demək olar yoxdur. Yəni, bir, hər kəs ad günündə yeyib içməyi qırağa qoyub, ad günündən həqiqətən xatirə qalası, yəni studiyada yaşın münasibətindən bir dənə yaxın portret fotosu çəkdirsə, yəni bir insan üçün məncə yeyib içməkdən də ən vacib, ən gözəl bir xatirə olar. Və bir şey soruşum, yəni biz kimsə, hansısa bir rəssam və yaxud da kimsə sizin portretinizi kiməsə sifariş vermək istəyir, hansısa rəssama. Sizin hansı şəklinizi çəkdirsin o rəssama? Hansı şəklinizi götürə bilər, necə bir şəklinizi? Baxın, bunlar portret janrında çəkilmiş şəkillərdir. Çox böyük işıqlar tələb eləməyən, çox yəni qəliz bir şəkillər deyil. Azərbaycanda hər addım başı olan bütün fotostudiyalarda 20 manat müqabilində yarım saatınızı xərcləməyindən belə bir şəkilləriniz ola bilər. Yəni bu bilinməyən bir şey deyil. Bütün fotostudiyalarda bu var. Sizdən gələnlər, baxın, bunlar necə çəkilmiş? Bu insanlar rəssam olmaq istəyir və portret rəssam olmaq istəyir, portret. Və bu insanlar gələcəkdə sifariş götürdüyündə müştərilərinə deyəcək ki, mənə təmiz şəkil verin, üz-üzlərə aydın bir şəkil verin. Amma bizim rəssamların şəkilləri bunlardır. Olmaz, olmaz. Bir dənə olsun şəkliniz olsun, nümunə bir şəkliniz olsun. Ən ideal portret öz-üzün olsun. Sonra qıraqdaşından tələb eləyin. Birinci, özünüzü mükəmməlləşdirin. Mütləq şəkildə. Bu nəyə dayanır? Texnika, yaradıcılıq. Bizim öyrəndiyimiz, sizə öyrətdiyim şey yaradıcılıqdır. Daha doğrusu, texnikadır. Texnika necə başlayırıq, necə davam eləyirik, necə bitiririk, nələrdən istifadə eləyirik. Bu texnikadır. Amma texnika ilə rəssam olmaq mümkün deyil. Yəni, əgər ki, belə bir şey deyim, özünüz üçün evdə mən bir şəkil çəkmək istəyirəm deyəndə, yəni bu yaradıcılıq bəlkə də yəni, texnika bəs eləyə bilər, özünüz üçün bir şəkil çəkirsiniz. Amma gələcəyə bir fərq qoymaq istəyirsiniz, gələcəyə yəni, mütləq şəkildə rəssamlardan bir şeylə də olsa fərqlənməlisiniz ki, bir uğurunuz olsun. Yəni, standart Azərbaycanda həmişə deyirəm, məsələn, Rəssamlar Akademiyası, İncisənət Universiteti, Pedagoji Universitet, Memarlıq İnşaat Universiteti, Əzim-Əzimzadə. Görün nə qədər Azərbaycan hər il bəlkə bir minlərlə rəssam məzun olur. Haradadır? Neçə nəfər çıxır aralarından? Fərqi olanlar, bir fərq qoyanlar. Yəni, ağaç çəkən, çiçək çəkən, böcək çəkən, hətta portret çəkən minlərlə rəssam var. Amma tanınan, tanıdığınız neçə nəfər var? Cəmi 2-3 rəssam. O 2-3 rəssam niyə tanınır? Bir fərqləri var. Super çəkir, gözəl çəkir deyil.
sadece farklı çekir. Bir de bunun üstüne yaradıcılık. Yaradıcılığı indi açacağım. Yaradıcılık aslında nedir? Neler lazımdır? Yaradıcı olmak için sadece portrete necə başlamaq, necə davam et. Bunlar hamısı texnikdir. Texnik bilmeyi hiç özel bir şeydir. Ama yaradıcılık da mütləq şekilde vacibdir. Öncelikle akademiya. Mesela en çok gelen suallardandır. En çok bizde belki de deyelim bir növ sovet rejiminden kalan bir şeydi. Məktəb, sonra akademiya, sonra iş tapacağım ve işleyeceğim. Rəssam olmaq için. Yani benim bazen valideynlerle danışanda təhsilə karşı biri kimi deyiləm, təhsilə əsla karşı deyiləm. Hatta benim önerdiğim təhsil veya benim dediğim təhsil akademiyadan belki 5 kat daha çətindir, daha çoxdur. Sadece öz təcrübəmə göre de biraz deyirəm. Lazımlı təhsil, bilinən bir təhsil, ehtiyac olan bir təhsil. Mən bir iş gördüyümdə, yəni nəticəyə baxmaq istəyirəm. Yəni universitetin nəticəsi, bəyəxud akademiyanın nəticəsi. Rəssamlıq elə bir şeydir ki, artıq məsələn texnologiya daha çox inkişaf eləyir, hər bir şey inkişaf eləyir. Əlimizdəki telefon demək olar hər ay güncəllənir. Hər ay yeniliklər gəlir, hər bir şey. Amma universitet güncəllənmir. Universitet 90-cı ildə hansısa verilmiş bir materialla başlayıb, hələ də ilə davam olur. Yəni, müəllimləri də və verilən tələbələrə tapşırıqlar da, hər bir şey. Yəni, indiki dövrü oranı bitirib, oranın tapşırıqları ilə nə qədər uğur qazanmaq olar, bilmirəm. Yəni, nəticə məncə göz qabağındadır. Ona görə də mən heç kəsə akademiya lazımdır, lazım deyil deyə bir mütləq bir şey deyə bilmərəm, amma mənə görə akademiyadan daha vacib bir şeyler var ki, məqsədinizə görə. Sırf akademiyada müəllim işləmək istəyirsiniz və yaxud da daha da aşağı tutub məqsədinizi, sadəcə mən müəllim işləyəcəm deyirsinizsə, əlbəttə yəni bir akademiya və yaxud da pedagoji və yaxud da İnkişaf Universiteti ola bilər. Kurs mənə görə akademiyadan biraz daha bir üst səviyyədir. Bir çox kursa ehtiyac var. Sadalayacağım burada özümün çeşdiyi və hansı kurslara ehtiyac var. Və bu kurslara necə çatdıra bilərik, hardan tapa bilərik. Bunların hamısını bir dəqiqə qeyd edəcəm. Sertifikatla bağlı bir şey deyim. Sertifikat, hətta bir sual da olmuşdu elə ki, sertifikatla iş tapa bilərik. Sertifikat işinizin sadəcə bir plusu ola bilər. Bir yerə işe girdiyinizdə və ya bir iş gördüyünüzdə heç kim sizdən nə diplom, nə sertifikat heç bir şey tələb olunmayacaq. Yaradıcı insanın heç vaxt bir sənət tələb olunmur. Yaradıcı insanın əl işinə baxılır, fikrinə baxılır, ideyasına baxılır. Bu bir dövlət səviyyəli bir işdirsə və yaxud da necə deyim, bir şirkətdirsə, sertifikat sadəcə orada bilirəm və bu da bildiyimin ikinci bir sübutu olaraq işe yarayan bir şeydir. Mən fərqli-fərqli sahələrdə var sertifikatlarım, amma bir önəmini görməmişəm indən deyil. Sadəcə bir plusdur. Ehtiyac ola bilər, bəlkə. Kursları deyim. Məsələn, bu kurslar niyə vacibdir? Və kurs bir portret sifarişləri və yaxud da gələcəkdə bu işlə məşğul olursunuzsa, qaş, göz, burun çəkməklə portret çəkmək mümkün deyil. Saçı bilməlisiniz, bir gəlin çəkirsiniz, onun saçı necə yığılır, onu bilməsəz, o saç hardan girib, hardan çıxdığını bilməsəz, yalanın oranı qaralayıb çəkəsiniz, amma işin əslini bilsəz bu saç bu formada yığıla bilir, saçı bilsəz, saçı bilmək üçün illərlə gedib hardasa saç işləməyə ehtiyac yoxdur, bunun üçün bir ay, maksimum iki ay kurs çəkə bilərsiniz, yəni həyatınızdan iki ayını sərf eləyib saçı gözəl bilə bilərsiniz, saç necə yığılır. Saçı necə, yəni saçı bilməyiniz çox vacibdir. Çünki bütün portretlərdə istifadə olunur və cürəbəcürdür. Həm rəng baxımından, həm yığılma baxımından detalını bilməyiniz sadəcə 2 ayı sərf eləyib, amma bunu bilmək həqiqətən gözəl bir şeydir. Məsələn, ikinci qrimdir, makyaj. Amma soyuq, yəni toy qrimindən söhbət getmir. Qrimi bilməyiniz də mütləq vacibdir.
Çünkü grimi bilende portrete yansıyır. Yani portrette bilinir. Çeçen rəssam grimi bilir ya bilmir. Daha abartılı çeçə bilər. Grim necə bir şeydir? Grim hətta çəkdiyiniz bir şəkildə o grimi, yəni grim ustaları məsəl üçün burnu balacalaşdır, burnu böyüt və yaxud da üzü arıqlat, üzü böyüt, bunu grimlə mümkün etmək. Və bir fikirləşin, bunu rəssam bilir və grim onun əlindədir. Çəkdiyi portretdə bunların hamısını edə bilir. O grim üçün də illərlə hər hansısa bir akademiyanı oxumağa ehtiyac yoxdur. Sadəcə iki ayınızı. Bizdə qrim ustaları da var, kursları da var. Sadəcə 2 ayınızı qrimi bilin. Mütləq şəkildə bilin. Professional olmayın. Demirəm qrim ustası olun. Amma 2 ayınızı sərf eləyin. Yəni bu sizin üçün lazımsız, mənasız bir bilgi deyil. Qrimi bilməyiniz həm öz həyatınız üçün, həm görəcəyiniz iş üçün mütləq vacibdir. Moda, geyim. Akademiyada da var sırf moda şöbəsi. Amma kursları da var, moda kursları da var, geyim kursları da var. Geyim necə çəkilir? Kişi üçün, uşaq üçün, qadın üçün geyimi bilməyiniz də vacibdir. Yəni, o bir işlər kimidir. Yəni, mütləq şəkildə bilməyiniz və dediyim kimi, bir ay və yaxud da iki aylıq maksimum bir kursdan. Bunları ümumi foto videodur. Bunları ümumi açam. Foto video, məsələn, üstünlük nədir? Mən heç bir çəkdiyim bir şəkli foto telefonumla çəkib paylaşmıram, təqdim eləmirəm. Mütləq şəkildə bir özüm, yəni əvvəllər studiyalarda başlamışdım, sonradan özüm üçün sırf açdım studiya, bütün şəkillərimi həm foto olaraq, həm video olaraq professional şəkildə təqdim eləməliyəm. Mən işimi, yəni bunun üstündə deyək, bir həftə işlə, axırda çox ucuz bir şəkildə çəkib qoysam, yəni çünki qarşılaşıram da, işə baxıram, əslində işdə zəhmət çoxdur. Amma o qədər zəif elə belə ev şəraitində telefonla çəkilib qoyulub və bütün əmək yox olub. Bütün əmək yox olub. Dediyim şey bahalı bir iş deyil. Yəni, gözəl bir iş görə bilərsiniz, amma bunun bir sunmaq var. İşinizi gözəl sunmaq üçün foto, videonu bilmək vacibdir. Bunun üçün kurslara, yəni kurs dediyimdə bəzən müəllimi var ya yox, bunun kurs yerini bilirsiniz ya yox, bunun onlayn kursları var. Mənim çeşdiyim kursların %90-ı onlayndır. Onlayn kurslar o qədər də, yəni çox ucuz bir kurslardır, amma çox professional bir kurslardır. Bir aylıq, iki aylıq kurslardır. Foto barəsində, video barəsində, fotonun, yəni bayaq sizə şəkilləriz barədə dediyim, işıq necə verilir, kölcə necə verilir, işıq necə verilməlidir. Bu o qədər önəmlidir ki, hətta üzün arıq, köç, daha düzgün düşməsi üçün bunları bilməyiniz vacibdir. Gələcəkdə sizdən bir portret istənəndə, sizin qarşınızda şəkillər qoyulanda və yaxud necə bir şəkil lazım deyiləndə, işıq kölcəni bilməsəz, üz, yəni portretə aid, bu fotoya aid bilgiləriniz olmasa, bu sizin üçün bir minusdur. Dediyim kimi, bir ayızı, iki ayızı xərcləyib, mütləq şəkildə bunu çəkə bilərsiniz. Bu ağ-qaradır, yağlı boya aid. Məsələn, indi mənim özümün də izlədiyim və yaxud dərsinə getdiyim bəzi rəssamlar var. Onların səhifələrini göstərəcəm, istəyən olsa çəkər və baxar. Onları mütləq şəkildə YouTube-dan izləyin və bir sayt var, Patreon. Patreon saytı var. Patreon saytında həmin rəssamların sıfırdan necə başladığı, nələrdən istifadə elədiyi və addım-addım, saniyə-saniyə hamısını çəkiblər. Onların Patreon-da kursdur və kurs pullu kursdur. Amma pullu kurs dediyim, bizdəki kursların onda belə %10% aşağı bir qiymətə olan bir kurslardır. Yəni, həm qiymət cəhətdən daha uyğundur, hətta elə bir rəssamlardır ki, ümumiyyətlə, yəni, Azərbaycanda yoxdur. Sırf, məsələn, bir ağ-qara çəkən rəssam var, mənim özümü izlədiyim və bir dərsini aldığım hal-hazırda bir rəssamdır. Mütləq şəkildə önərirəm, onun verdiyi dərsi heç bir yerdə, nə bir akademiyada, nə də Azərbaycanda bir müəllimdən ala bilməzsiniz. Çünki bu insan sırf ağ-qara sahəsinin öz işinin yəni, peşə çağırıdır. Səhifəsini, YouTube-unu, Patreon-unu izləyəndə görə bilərsiniz. Heykəl taraşlığı qeyd eləmişəm. Heykəl taraşlığı əslində oxuyan aranızdan kimsə varsa, o portreti çəkəndə fərqi bilir.
Heykəltaraşlığı bilmək, çəkdiyim portretin, yəni o bu başın arxa hissəsini bilmək deməkdir. Portreti heykəltaraşlığı bilmək üzün bütün ovallığıdır, kölgəsidir, işığıdır, bunları bilmək deməkdir. Ona görə də heykəltaraşlığı da dediyim kimi illərlə oxunacaq bir şey deyil, amma heykəltaraşlıq olmaq istəyənlər üçün əlbəttə, amma heykəl taraşlığın nə olduğunu, necə başladıqlarını, nə formada işləyən, zəif də olsa, zəif də olmaq olsa bilməyiz, portreti çəkəndə o bir söz var, 3D portret. 3D portret, portreti heykəl kimi çəkməkdir. Yəni, bir insan portretin üzünü görürsə, eyni zamanda arxasını da görə bilməkdir 3D portret. Hə, göstərmirsən, sadəcə portretə baxanda bilinir ki, bunun arxası da var. Yəni, bu ovallıq və canlılıq hiss olunur. Bunun üçün heykəli bilmək çox vacibdir. Musiqi zövqü yazmışam. Musiqi adını çəkməyəcəm. Bir rəssam var Azərbaycanda. Bir çoxdur, çoxsu elədi, amma çəkdiyi şəkillər, çəkdiyi rəsimlər yaxşıdır. Normaldır, qəşəngdir, amma o gözəllikdə bir iş, yəni professional bir iş. Fonda şəkil, video sadəcə qısa videolar çəkir, paylaşır. Şəklin o boyda rəsm əsərinin fonunda oxuyur Akşin Fatih, oxuyur Şəbnəm Tozlu. TikTok üçün də çəkir, Instagrama da qoyur. Şəklin professionallığı bir saniyədə gözdən düşür. Bir saniyədə. Bu onun bu dəqiqə qınaq obyekti deyil bu dəqiqə. Çünki ona o musiqi zövqü verilməyib və yaxud da özü almayıb. Bir, məsələn, mənim hal-hazırda çalışdığım və arzum ən böyük istədiyim bir şeylər bir neçə musiqi alətində, yəni ən az 1-2 musiqi ifa eləmək. Bu mənim bütün günümü almır, bu mənim heç bir saatımı almır. Gün ərzində 15 dəqiqə, 20 dəqiqə ən sevdiyim aləti həsr eləyirəm. 15-20 dəqiqə. Amma 1 ilə, 2 ilə, 3 ilə yəni arzuma çatacağam, istədiyim şəkildə arzuma çatacağam deyə düşünürəm. Amma günümü sərf eləmirəm. Amma bir instrumental musiqini bilmək bu insanın zövqünü formalaşdırır. Çünki o instrumenti öyrəndikcə onu kimlər ifa eləyir, nəyə ifa eləyir, necə ifa eləyir, bunları bilmiş oluruq. Paylaşdığımız mənim üçün məsələn bir heç bir sərgidə, heç bir qalereyada mənim çəkdiyim bir şəkil yoxdur. Çünki mənim üçün qalereya söhbəti yəni bu gün düz mənim çəkdiyim üsluba da uyğun deyil, amma ehtiyac da yoxdur. Azərbaycanda kim qalereyaya gedir? Yəni neçə nəfər qalereyaya gedir? Yəni bir qalereyadan kimin şəkli satılır? Bəlkə ildə bir olar, iki olar və bununla da bir rəssam öz karyerasını bunun üstünə qura bilməz. Ona görə də yəni şanslı insanlıqçı karyeramızda məsələn bir Instagramın dövrünə düşmüşük. Instagram məsələn mənim qalereyamdır. Hə, fərqli-fərqli məsələn saytda olsun, Facebookda falan falan, TikTokda hamısında var. Amma əsas bütün işimin özəyini sırf Instagram üzərindən qurmuşam. Hələ də elə gedir. Və yaxşı da gedir elə. Amma təqdim etdiyimin arxasında musiqidir. Çəkdiyim şəkildə arxa fondur. Mən Çindən portret fonu gətirmişəm özüm üçün. Çəkdiyim portretlərin arxamda da portret fonu olsun. Heç bahalı bir şey deyil. Sadəcə birazca özənmək lazımdır. Yəni, geyindiyim hansısa aldığım bir paltardan və yaxud da xərclədiyim mənasız bir şeydən daha ucuzdur. İşim gözəl olmalıdır, işim super olmalıdır. Biraz daha mükəmməlliyyətçi olmaq, biraz daha rəqibləri ən üstündən götürmək. Əslində, rəqib çox istəyirəm. Azərbaycanda çox rəqiblərim olsa, mən nə qədər rəqibim olsa daha güclənərəm kimi fikirləşirəm. Çünki xarici rəssamlarla rəqib kimi işləyə bilmirəm. Xarici rəssamların işlədiyi modellərdir. Bizim üslubda getmir. Və Azərbaycanda bir model çəkməklə hani, mümkün deyil. Ancaq sifarişlər götürüb çəkirik. Amma ən azından Azərbaycanda yaşadığınız yerdə ən azından daha üst olmağa çalışın. Çəkdiyiniz şəkil, arxa fonu, musiqisi, şəklin və videonun keyfiyyəti mütləq vacibdir. Bunları da bilinçsiz etmək mümkün deyil. YouTube-da çox gözəl bloqlar var. Fotoqrafların, videoqrafların gözəl bloqları var. O bloqlara baxıb
çox şey öyrənə bilərsiniz. İşıq çölcəyini də öyrənə bilərsiniz. Foto necə çəkilir? Mən portretimi necə çəkim, ora qoyum, işığı çölcəsi düzgün olsun. Photoshop'u bilməmək ayıbdır. Photoshop'u sadəcə 4 dərs YouTube'da, 4 dərsə Photoshop'u bilmək mümkündür. Hər şeyi qırağa qoyub, telefonu 3 dəqiqə söndürüb qırağa qoyub, həftədə 1 dəfə 1 saatlıq Photoshop kursu keçmək, 4 dəfə sıfır kursu keçməklə 1 ay sonra siz Photoshop'u mükəmməl biləsiniz. Çəkdiyiniz bir şəkildə işıq səhv verilir, düz verilir və bunu Photoshop'da ayarlaya bilərsiniz. Montaj proqramlarını çox rahatdır. Yəni, bunları çətin bir şey demirəm. Akademik bir şeylər deyil, rahat bir şeylərdir və bilməmək bir rəssam üçün minusdur. Çünki belə bir şeydir, məsələn, mənim işlərimə baxsanız, ən çox məsələn, videolara və yaxud fotolara çox fərqli bir şeylər, olmayan bir şeylər, hətta nəinki Azərbaycanda, dünyada olmayan bir şeylər eləməyə çalışıram, bir yeni bir şeylər eləməyə çalışıram. Mənim videoqraflıqdan, mənim videodan, mənim montajdan xəbərim olmasa, mənim işimi bilməyən rəssama, mənim işimi bilməyən videoqrafa mən anlata bilmərəm ki, məni belə çək, buradan götür, onu götür. Videoqraf öz bildiyi kimi, istədiyi kimi məni çəkəcək. Axırda mənim istədiyim olmayacaq. Amma özüm düşünüb, özüm istədiyim kimi çəkdirib, özüm istədiyim kimi montaj edib və istədiyimi qoya bilirəm. Bu montaj proqramlarını, foto proqramlarını bilməyim, fotonu çəkə bilməyim, videonu çəkə bilməyimlə bağlıdır. Xüsusi çox böyük kurslar keçməmişəm. Sadəcə dediyim kimi YouTube-dan, Patreon-dan öyrəndiyim və özümün də təcrübə elədiyim bir şeylərdir. Mənim kurs planım hər tərəfindən deyəcəm kursu niyə saxladım və niyə dəyişdim. Kurs artıq sırf burada artıq 6 ildən çoxdur fəaliyyət göstərir. Artıq neçənci sertifikatlardır, neçənci mərasimdir, amma effektliliyi az görürəm. Özümdə belə bir strategiyam var ki, mən gündəlik bir rəssam, məni kurs istədiyim səviyyədə getmirdi. İstədiyim səviyyədə getməyi nə deməkdir? Mənim üçün yox, gələn deyək, tələbələr üçün istənilən səviyyədə getmirdi. Həm say çox uydu, həm də kurs boyunca oturub 2 saat işləyim və bu aylarla sürsün, öyrəndiyim bir şey. Biraz məntiqlə düşünsək, 3 ay ərzində öyrəndiyimizi, 3 ay ərzində öyrəndiyimizi bir dərsə sığışdıra bilmərik və yaxud da 2 dərsə. Mümkündür məncə. Öyrənməyə bir dərsə də mümkündür. Praktika dərsdə yox, evdə olmalıdır. Evdə çox üzərsiz işləməz, çox işləməz üzərsizdə. İlişdiyiz, qaldığınız, bilmədiyiz bir şeyləri 2 saat ərzində kursa bir siyahı ilə gəlməz, suallar siyahısı, bir problemlərlə gəlməz. Əlizdə 6-7 dənə tablolarla gəlməz, eləyə bilmədiyim, ilişib qaldığım. O 2 saatdan, yəni bunu təcrübə olaraq götürdüyüm, məsələn, Avropa rəssamlarıdır. Onlar kurs keçmir, onlar workshop keçirlər. Workshop sadəcə 2 gün olur, 2 gün. Qiymətləri bahadır. Amma o 2 gündə mənim hər hansısa, məsələn, deyək ki, o səviyyədə biri Azərbaycanda olsa və 6 ayda, bəlkə də 1 ildə öyrəndiyimi, 2 dərsə orada öyrənirik. 2 dərsə sadəcə. Unsuz da 2 dərsimiz var, yəni üçüncü bir dərs yoxdur. Amma məcbur öyrənməyə. Onun üçün və öz sifarişlərimə baxıram. Sifarişlərim də çoxdur, işlərim də çoxdur. Əlavə planlarım çoxdur, arzularım çoxdur, layihələrim çoxdur. Və bunun buna görə kursu standart olaraq davam etdirə bilməzdim. Və açıq da deyim, özümü, yəni artıq bir standart, hər zaman 2 saatlıq dərs keçən bir rəssam kimi bu mənə sərf eləmir. Ona görə də bir özəl dərs rejiminə keçirəm. 3 aya bir proqramı hazırlamışam və bu proqramdan 3 aya, 5 aya, 6 aya öyrəndiyimizi bir dərsə, 2 dərsə və yaxud 3 dərsə öyrədirəm. Bu bir aya və yaxud da 2 ay ərzində tamamilə. Bu nədir? Mənim bildiklərim
kısıtlı olarak karandaşla necə qururam, nələrdən istifadə edirəm, necə başlayıram, necə davam edirəm və necə bitirirəm. Mənim bildiyim bunlardırsa, mən bunlardan artığını öyrədə bilmərəm və bunları öyrədirəm. Bir dərs öyrədirəm, iki dərs, üç dərs öyrədirəm və bunu dərs hesabı sayıram və mənə hər dəfə gəlib dərsdə 2 saatin sadəcə yarım saatini işləyib, saat yarımını beşər oturan bir kursa keçmişdi artıq. İstəmirəm elə bir kurs. Hər 2 saat və yaxud 3 saatlıq bir kurssa, o 3 saatı tam dolduran bir kurs istəyirəm. Ona görə də qiymət cədvəlində dəyişdik və kursun formasını da dəyişdik. Artıq indən sonra aylarla sürən bir kurs rejimində deyil, sadəcə dərs hesabı və aylıq olacaq. Qiymət baxımından belə deyim, bir dərsi 100 manata planlaşdırmışıq və dərs 3 saat olacaq. Dərs başlayanda proqramdan başlayacaq. Nələr, necə, hardan, necə öyrənilməsi mənbələr veriləcək və nələrdən istifadə edirəm, necə başlayıram, necə davam edirəm və necə bitirirəm öyrədiləcək. Bir dərsə öyrənən bir dərsə və yaxud da hər dərs 2 dərs gələr, 3 dərs gələr, 5 dərs gələr və mənlə öyrəndiyini öyrənib gedib işini görər. 2 dərs gələr, 3 dərs gələr, öyrənər, gedər evdə 2 ay, 3 ay işləyər, sonra gələr yenə bir dərs və yaxud da 2 dərs. İşlədiyindən hansı suallar qalıbsa, hansı əksikləri qalıbsa, onları yenidən öyrənər. Yəni, bu mənim başqa planlarım üçün, layihələrim üçün və sonraki həyatım üçün, məncə yəni, özüm üçün əsasda daha bir uğurlu plandır deyə fikirləşdim və belə bir qərar verdim. Burada izlədiyim insanlar var. Ayrı-ayrılıqda deməyəcəm, bunlar həm fotoqraf, həm də rəssamlardır. Bu insanları izləyirəm və bunların çəkdiyi hansı, məsələn, məsələn, üçüncü səhifədə olan şəkillər sırf portret janrında, yəni çəkdiyi bir şəklə baxdığınızda sanki artıq bir rəsm əsəridir kimi görsənir. Onun istifadə edildiyi işıqlar, fonlar, geyimlər, rənglər nə formadadır. Bunun dərsləri də var və səhifələrini izləsə, səhifələrini siyah olaraq göndərirlər. Ümumi WhatsApp qrupuna göndərərik, oradan istəsəz götürərsiniz. Orada çoxsunun Patreon hesabı da var. Patreon hesabına girib baxa bilərsiniz. Məsələn, münasib qiymət olanları var, oradan dərslərini ala bilərsiniz. Məsələn, bayaq dediyim o, daşla çox gözəl işləyən bir rəssamdır. Və onun Patreon hesabı da var, YouTube hesabı da var. Necə başlayır, necə davam eləyir, nələrdən istifadə eləyir, bunu öyrənin. Mən hələ də öyrənirəm. Yəni, hər həftə otururam, dərslərinə baxıram, çəkdiyi işlərə baxıram, praktik eləyirəm, mütləq şəkildə öyrənin. Bilirəm, ehtiyacın var, yoxluğunu qoyun. Sadəcə, əslində, yalnız kurs barəsində deyil, həyatımı artıq, yəni, günümü uzatmaq istədim. Yəni, kursudur və yaxud da elə bir şeyləri idi ki, istədim, artıq saatlara bölmüşəm və görürəm, məsələn, prinsipcə 8 saat işim, 8 saat yatmağım və 8 saatim var. 8 saat ərzində mən nə qədər kursları çəkə bilərəm, nələr öyrənə bilərəm. YouTube-da bloqerlərə baxıram, texnika ilə bağlı bloqerlər var. Mən rəssamamsa, Instagramı bilmirəmsə, mən rəssamam Instagramdakı yeniliyi bilmirəmsə, mən işimi düzgün təqdim eləyə bilmərəm. Kimsə gəlib mənim bu işimi, mənim istədiyim kimi görəcək ya görməyəcək bilmirəm. Amma sadəcə rəsim çəkməklə mümkün deyil. Bizdə əsasən də biraz daha yaşlı təbəqədə deyək, rəssamlarda ən böyük sıxıntıları odur. Yəni, artıq yəni, bilməməkləri və öyrənmək istəməməkləri, başım çıxmır deyib qırağa atmaqları nə sifarişlərini götürə bilirlər, nə yəni, o sahədə bir şeylər öyrənə bilirlər. Yəni, internetdən TikTok-da da varam, Instagram-da da, Facebook-da da, YouTube-da da, amma heç biri mənim telefonumda yoxdur. Hamısı mənim iş telefonumdadır. Mənim telefonumda sadəcə WhatsApp-ım var. Amma yəni, bunlar vaxt aparacaq bir şeylərdirsə, ehtiyacım yoxdur. Sadəcə günümü qoyub bir saatlıq texnika dərsi. Hər gün güncəlləmələr var, Instagram-da, YouTube-da yeniliklər var. Mən necə edə bilərəm ki, çəkdiyim bir şəkil dünyada və yaxud Azərbaycanda daha çox baxıla bilər, nələrdən istifadə edə bilərəm. Yəni, bunları bilmək çox gözəl bir şeydir, lazımdır.
Ona göre de yani bu saatten yapılacak bir şey değil. Ve yarım saatlik videolarda veya da obrislerde saç için olan da moda için olan da olarak harcayın gününüzü. Ayrın en azından mesela bir ay, iki ay, üç ay her hesine. Bir il izi sıfır kurslara keçsiniz. O bir il təsəvvür edin özünüzü. Neleri bilirsiniz? Portret keçəsiniz veya da başka sahada olarsınız. Mən televiziyada da işlemişim. Fotoğraf kimi de işlemişim. Fərqli-fərqli sahalarda işlemişim. İşlediğim zaman mən o vaxt mütləqləşdirmirdim. Yəni, rəssam kimi öz işimi qurmamışdan qabaq, mən illərlə işçi olmuşam və işçi olmaq istəmişim. Çünki bunun mənim, məsələn üçün, yanımda çalışan işçilər var və onların işini öncə özüm gördüyüm üçün mənim üçün daha rahat olub və mənə necə bir işçi lazımdır, nə görəcək, nə inəyəcək, bunları bilmiş olurum. Ona görə də fərqli sahib, məsələn, mən tort fabrikində işləmişim, tort rəssam olmuşam. Bu böyük bir pula ehtiyacımdan, iş tapmamaqdan deyil, marağım var idi, həvəsim var idi. Sadəcə həyatımın bir ilini aldı. Amma bir ildə çox şey öyrəndim və həyatıma bir rənc qatdı. Bir düşünün, tort üzərində partiya keçirsiniz və ya tortdan böyük evlər, maşınlar falan bir şeylər düzəldirsiniz, sifarişlər elə gəlirdi. Həyatınızda olmaq nə gözəl bir şeydir. Mən bunu musiqi alətinə bağlayıram ki, məsəl üçün, sevdiyim 3-4 və ya 5 musiqi aləti var. Bir dənə hərəsində ən azı bir dənə mahnı üçün çalışım. Yəni, hətta demişim, məsələn, hər çəkdiyim portretdən öncə, mütləq şəkildə 15 dəqiqə, həmin musiqi alətində 15 dəqiqə bir məşq, bir 15 dəqiqəliyim mən. 15 dəqiqədə mən bir şeyim getməz, amma 3 ay sonra, 5 ay sonra, 6 ay sonra təsəvvür edin. Çox gözəl bir duyğudur məncə. Hər tərəfindən gözəl bir duyğudur. Həm musiqi zövqü cəhətdən, həm gələcəyinizdə işinizi seçəcək musiqi tərəfindən, həm də həyatı rənclənmə tərəfindən. Mən rəncli həyatı daha çox sevirəm. Musiqi də və yaxud da dediyim bütün bu kurslar falan hamısı həyatınızı rənc qatacaq. Mütləq şəkildə vacibdir, mütləq şəkildə lazımdır. Fotostudiyada yaratmağımın səbəbi modellər çağırırıq. Modellərdən özümüz kompozisiyalar qururam. Əvvəl xarici modellərə, yəni bunun da bir necə başladığımı var. Xarici modellərə çəkirdik. Xarici modellər istədiyim effekti vermirdi. Çünki üz, baxış bizim deyildi. O doğmalığı yox idi. Ona görə də istədim bizdən olan bir şey olsun və istədiyimi çəkim. İşıq olaraq, fon olaraq baxdım. Yəni, bu nə qədər bahalı bir prosedürdür ki, niyə bizdə olmasın? Yəni, bizdə fotoqraflar istədiyim kimi sırf portret janrında yoxdur. Azərbaycanda sırf əsl portret, xaricdə olan əsl portret janrı yoxdur. Tələb yoxdur, bilmirəm. Çünki bizdə fotoqraflar ancaq toya işləyirlər, yəni toy fotoqraflığı var. Sırf portret, istədiyim səviyyədə portret yox idi. Yoxdur deyib geri çəkilməyim də var. Amma yoxdur, qoy məndə olsun. Ən azından özüm üçün istifadə edeyim. İşim üçün müsbət tərəfi var mı? Var. Amma həyatımın rənci üçün nə qədər böyük müsbət olduğunu bir düşünün. İstədiyiniz bir maraqlı, özünüzə bir həyəcan verən bir layihə var. Və bir və yaxud da bir neçə modellə sırf istədiyiniz, yəni xaricdə görüb bir wow dediyiniz bir şəkili özünüz çəkirsiniz istədiyiniz səviyyədə və onu sonra rəsm olaraq çəkirsiniz. Həm foto olaraq, həm rəsm olaraq sizə məxsus olur. Bunun həyəcanı da gözəldir. Mütləq şəkildə dəneyin deyərdim. Danışıb sıxmaq da istəmirəm. Kursda danışırdım ara sıra. Hər şeyini danışdım ki, mən nə qədər müsbət olub, nə qədər mənfis olub, bilmirəm. Amma danışırdım. Bir sahə ilə məşğul olmaq mənim üçün bir sıxıcıdır. Rəssamam deyim, bütün günü qapanım, ancaq şəkil çəkim deyim, sıxıcıdır. Mən biraz daha hansı sahələrdə deyək, kitablar oxumaqdır, musiqi alətlərdir, fotoqrafiyadır, videoqrafiyadır, dünyanı gəzməkdir. Daha rəncli bir şeylər sevirəm və həyatımı yəni, daha rəncləndirmək istəyirəm. Ən azından bunu istəyirəm, siz tələbələrə də onu aşılamaq istəyirəm. Rəssamlar çoxdur. Yəni, biraz bir fərqiz olması üçün dünya görüşünüz mütləq vacibdir. Musiqi dediyim, kurs dediyim dünya görüşüdür. Bu dünya görüşünüz olmasa, sadəcə bir göz, burun, ağız çəkmək deyil. Yəni, mən bir şeylər etmişəm. Məsəl üçün, mən Səməd Vurğunu çəkdim. Siz nə edirsiniz? Siz də Səməd Vurğunu çəkəsiniz.
biraz pis, biraz yaxşı çəkəsiz. Nə fərqiz olacaq? Daha fərqli üslubda çəkdim, daha fərqli bir formada çəkdim. Məndən qabaq çəkilmişdi zəmədən. Amma mən biraz daha yeni bir fikirlə çəkməyə çalışdım, yeni fikirlə eləməyə çalışdım. Siz eyni şəkli və yaxud tək özünü çəksəz, çəkilib gözlər qəşəncə, amma sizə bir fərqli gətirməyəcək, bir uğur gətirməyəcək. Bir uğur gətirməsi üçün də texniki gözlə bilmək. Yəni, bunun üçün düzdür, məsələn, mənim günümün yarısından çoxu portret işləməyə gedir, sifarişləri işləməyə gedir. Amma və əminəm və görürəm, buna həqiqətən də bir məyusluq deyərdim ki, tələbələrdən demək olar, %95-i deyərdim hətta. Gününün heç 3 saatını rəssamlığa ayırmır. 3 saatını. Yəni, bir gündə nə qədər rəssamlığından, bu sevdiyi bu işdən, nə qədər vacib bir şeylər var ki, hər şeyə vaxt çatır, 2 saat, 3 saat buna vaxt çatmır. Yəni, bu, bilmirəm, amma vacibdir, lazımdır. Ya bayaq dediyim, hər il məzun olan minlərlə tələbələrdən biri olmalısınız, ya da biraz daha irəli gedib. İrəli getməyi ən azından bir xəyal eləsəz, bir düşünün. Uşaq vaxtda mənim istədiyim bir şeydir, öz studiyam olsun. Sırf özümə aid olsun, müdürüm olmasın. İstədiyim vaxtı çəkeyim, istədiyim vaxt oturum. Studiyamı özümə cürü qurum, öz tələbələrim olsun. Onunla bərabər əlavə özüm üçün fotostudiya açıram. Özümün istədiyim hobilərim nələrdir əlavə, hobilərimi edeyim, dünyanı gəzeyim, hər bir şeyimi. Bunu rəssamlıqla edirəm, etmək mümkündür. Valideyn bunları bir yerə qədər qarşılayar və qarşıladığı da həmişə valideynin öz fikri, öz istəyi kimi qarşılayacaq. Elə də olmalıdır, çünki bu pulu xərcləyən valideyn isə haqqıdır. Amma özünüzün qazanıb, özünüzün öz qazancınızla irəli gedib, özünüzün öz qazancınızla dünyanı gəzməkdir, hobilərinizi etməkdir, alətlər almaqdır və yaxud da yəni, bir çox həyatda istədiyiniz şeylər nələrdir? İnanın, bəzən TikTokdan, bu Instagramdan çıxsaz görəsiz, həyatda o qədər maraqlı bir şeylər var. O qədər maraqlı bir şeylər var. Amma etmirik, ancaq biz bloqerlərin əyləncəsinə baxırıq. Və ancaq olan əyləncəsini təşkil almağa çalışırıq. Bizim üçün maksimum əyləncə bir restorandır. Amma bir restoran məncə yəni, ən sonuncu bir şeydir. Evdə də bir yəni, mədəni dolduracaq qədər yiyib çıxmaq olar. Amma həyatda həqiqətən rəng qatacaq, həyatınızı rəng qatacaq məncə çox şeylər var. Mənim çıxışım bu qədərdir. Başqa ümumi sual olan varsa, söz olan varsa buyursun. Sizlə işləmək. Sizlə bir yerdə olmaq xoş idi. Pis bir anım yoxdur. Maraqlanlarım var. Çünki elə bir iş görürəm ki, yəni mən bir elektrik ustası deyiləm və ya bir mühəndis dərsi keçmirəm. Rəssamlıq da portret olduğu üçün tələbələr də fərqlidir, tələbələr də rənglidir. Gördüyümüz iş də fərqlidir. Belə.
Thank you.